Millət vəkili bunun Təbrizin traktor qayırma fabrikinə ziyan vuracağını deyib. Ekspertlər deyib ki, ölkəyə idxal edilən hər bir traktor 10 nəfərin işsizliyinə səbəb olur. Vəziyyət belə olduğu halda nəyə görə traktorun idxalına gömrük rüsumunun məbləği azaldılır, deyə o bildirib. Məhəmməd İsmail Səidi traktor idxalı ilə bağlı qəbul olunan 5%-lik gömrük rüsumu qanununu iqtisadiyyat üsuluna zidd olduğunu bildirib. Bu qanun qadağalara qarşı nəzərdə tutulan müqavimət iqtisadiyyatı sisteminə uyğun gəlmir və iqtisadiyyatla bağlı ilin şüarına ziddir, deyə millət vəkili əlavə edib.